Xoş gördük dəyərli izləyicilər. Bizə bir ağsaqqal kişi müraciət edib, şikayətçi kimi. Çox maraqlıdır ki, tanınmış bir adamdır, tanınmış bir adamın qardaşıdır. Ex-speaker Rəsul Quliyevin, hal-hazırda Amerikada yaşayan Rəsul Quliyevin qardaşı Telman Quliyevdir. 6-7 yaşı var ağsaqqalın. Bildirir ki, onların ailə üzvlərinə, onun qızına və bir yerdə onlar buna dəstək olurlar, himayəçilərdir. Adlanı olan bir obyektdə bir qanunsuzluq yaşanır alqı-satqı prosesindən sonra və bu qanunsuzluğu da edən çox maraqlıdır ki, o da bir vəzifəli şəxsdir. Şəhərdə Gənclik metrosu ilə Nərmanov metrosunun arasında məşhur bir xəstəxana var, 5 nömrəli xəstəxana. Həmin o xəstəxananın baş həkimidir. Baş həkimin də adı Alməmmədov Fazil Çobanoğludur. Deməli, hadisə necə olub? Xətay rayonu NZS qəsəbəsi Rəşid Bağırov 127 ünvanında aeroport müəssisəsinə məxsus olan bir tikili vardı orada, bir ərazidir, bunlara məxsusdur, özəlləşibdir. Yəni, bir hissəsidir, ya tamdır, onu bilmirəm mən. Əsas odur ki, bunlar bu tikintinin bir hissəsini, arxa tərəfini bir Bəxtiyar adlı maşın alverçisi var, ona satırlar. Bir müddət sonra Bəxtiyar bu yeri həmin bu baş həkimin, əslində baş həkim özü alır və onun adını da sənədləşdirib. Mənə belə dedilər, göstərdilər də. Deməli, təmir edən sonra satır onu. Satandan sonra bu adamın yaxınları var. Malik adlı bir adamdır. Deməli, özü onu deyirlər, Malik yaxşı adamdır. Gəlir, xalası oldu. Deyir ki, bu orada bir böyürdə olan bir hissəni təşrif edir ki, satırsa alaq. Onlar da deyirlər, biz satırıq, amma sənətini siz özünüz düzəltməlisiniz, çünki orada ayrılmalıdır. Pay ayrılmalıdır ki, sənət düzəlsin ki, bunların da üstündə getməsin. Bu qiymətədir. Sənəti biz düzəldəcəksə bu qiymətə. Yəni, bunlar sənəti özləri düzəltmək şərti ilə bu həmin obyekti alırlar və neçə ildir ki, sənəti düzəltmirlər. Bunların özünə də bir problem yaranır ki, bunlar sənətləşməni ayırmalıdırlar ki, özləri də lazım olanda kredi götürsünlər, nə bilim, nəsə hərəkətlər edəsinlər. İndi Telman müəllim deyir ki, əslində o özdə yaşının bu olmağını, belə olmağına baxmayan, çox diri, çox belə yana danışıq, hər şey yerində olan bir kişidir. Deyir ki, əslində bunlar dəfələrlə öz adamları vasitəsilə, indi onun işləyindən həmin o qohumu yox, başqa bir adil adlı deməli, şəxs məşğul olur. Bizə təklif edirlər ki, 350 minə bunu tam satın bizə. Bizə deyir ki, bunun bazar qiyməti 700-800 mindir, satmırıq. Buna görə deyir, məqsədli şəkildə bunu gecikdirirlər ki, biz məcbur qalaq, o obyektin qalan hissəsində buna sataq və bu gedib tam olanı sənədləşdirsin. Bax, belə bir problemdir. Onlar deyir ki, bir çağırış eləmək istəyir, görüşmək istəyirlər. Baxmayaraq ki, arxa obyekt bir hissəsi onun özünün adına sənədləşmişdir bir vaxtda. Bunların satdığı da baş həkimin anasının adına rəsmiləşib. Təbii ki, indi məmurlar obyekt alanda öz adlarını almırlar, amma bu alıbdır bir hissəsini. Ona görə də bu məsələdə belə süründürməsi var ki, bu adamın özünə görüşəmirlər. Özünə deyir, əlaqə saxlayanlar. Deyir ki, mənim obyektim yoxdur. Gedin, Adil ilə danışın. Adil də bunları hər vasitə ilə süründürür. Çox acınacaqlı bir əsəbi durumdadırlar. Biz bu məsələ ilə bağlı Fazil müəllimində mövqeyini dinləməyə hazırıq. Cəhd elədik neçə dəfə, şəxsin nömrəsi yoxdur, biz ondan danışa bilmədik. Əslində, bu məsələnin bir maraqlı tərəfi, digər maraqlı tərəfi burdan ibarətdir ki, bu adam kifayət qədər nüfuzlu bir müəssisəyə, dövlət müəssisəsinə rəhbərlik edir və bu adam da bu boyda pul ağırdandır. Yəni, biri var ki, biznesmen olar, başqa, bu yəni, dəyəri az qarın milyonlara başqa edənələri var, sağlana qismət olsun, amma bunun bir maraqlı tərəfi də var. Yəqin ki, müəyyən əlaqədə qurumada bununla da maraqlanırlar. Məsələnin mahiyyəti bundan ibarətdir. Mən ümid varam ki, bu ağsaqqalı bu yaşında incitməyə dəyməz. Çünki çox gərgin bir mühit vardı ailədə. Bu məsələni imkan varsa, yəni düzələn tərzdə, kimsə üzərindən nə öhdəliyi götürübsə, o cür yoluna qoysa, yaxşı olur. Təşəkkür edirəm.